Avqustun 1-i Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi qeyd edilir. Bu əlamətlər gün ümummilli lider Heydər Əliyevin 2001-ci il 9 avqust tarixli fərmanına əsasən təsis edilib. Ulu öndər həmin fərmanı latın qrafikalı Azərbaycan əlifbasına keçidin ölkədə 2001-ci ilin avqustunda bütövlükdə təmin edildiyini və yeni əlifbadan istifadənin müstəqil Azərbaycanın ictimai siyasi həyatında yazı mədəniyyətinin tarixində mühüm hadisə olduğunu nəzər alaraq imzalayıb. Ana dili hər tərəfli inkişafı, dövlət dilinə çevrilməsi, diplomatiya əlamətinə yol açması, dünyanın ən mötəbər tədbirlərində eşidilməsi qürur vericidir. Çünki dil təkcə ünsiyyət vasitəsi deyil, həm də xalqın tarixi, ədəbiyyatı, mədəniyyətidir. Hansı ölkədə yaşamasında nasıl olmayaraq, hər bir Azərbaycanlı öz ana dilini, dinini, milli adət və ənənələri unutmamalı və onları təbliğ etməlidir. Ümumilli liderimiz Heydər Əliyevin dediyi kimi, dil ədəbiyyatla, mədəniyyətlə, mənəviyyatla bağlıdır. Bunlarsız isə vətənpərvərlik formulu yoxdur. Azərbaycan mənim elim, Azərbaycan mənim dilim. Doğransam da dilim dilim, ana dilim ölən deyil, başqa dilə dönən deyil. Hər bir dilə mən hörmət ehtiramı bildirirəm. Amma öz dilimizlə, Azərbaycan dili ilə hesab edirəm ki, hər birimiz istifadə edə bilərik. Çünki bu zəngin dildir. Dünyada artıq tanınmış dildir. Xalqımızın adı da tanınıb, respublikamızın adı da tanınıb, dilimizin adı da tanınıb.